Kanal 13-ün Bakı ofisinin rəhbəri Əziz Orucovun qanunsuz həbsi ilə bağlı Avropa Şurasının media azadlığı platforması birinci dərəcəli həyəcan səviyyəsi elan edib. Azərbaycan hökumətinə vəziyyətlə bağlı dərhal açıqlama vermək üçün sorğu göndərilib. Saytda yerləşdirilən materialda Əziz Orucovun administrativ həbsi, həbsinin sonuncu günü yeni və absurd ittihamla üzləşməsi, evində və ofisində axtarışlar aparılması qeyd edilib. Əziz Orucov tezliklə azad edilməsə, adı Aşpanın hazırladığı hesabata salınaraq bu ilin oktyabr ayında Aşpada müzakirəyə çıxarılacaq.